Göygöl rayonunda piyadanın vurulması nəticəsində yol nəqliyyat hadisəsi baş verib. ATV-nin APS-dan verdiyi məlumata görə, hadisə rayonun Yeni Qızılca kəndində qeydə alınıb. Göygöl rayon sakini Binəli Tapşanovun idarə etdiyi KAMAZ markalı avtomobillə hərəkətdə olarkən yol keçmək istəyən Astara rayon sakini 1994-cü il təvəllüdlü Aytac Abdullayevanı vurub. Ağır bədən xəsarətləri alan 21 yaşlı qadın Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı Göygöl rayon polis şöbəsində araşdırma aparılır.